Hər vaxtınız xeyir olsun. Bugün fərqli dad kanalında, fərqli üsulla, kökdən rulet formasında çox dadlı salata hazırlayırıq. Salata hazırlamaq üçün yarım kilo kökü təmiz-təmiz yuyub qabığını soymuşuq. Kökləri tiyorkanın kiçik gözündən rəndələyirik. Kökün üzərinə çox az miqdarda isti yod, çay qaşığında duz əlavə edirik. 3 xörək qaşığı duru yağ, 20-30 qram kərə yağı əlavə edib, qapağın örtürük, qazın üzərində zəif temperaturda tez-tez qarışdıraraq pişiririk. Pişirdiyimiz kökləri suyu çəkildikdən sonra başqa bir qaba əlavə edib, soyumasını gözləyirik. Soyulmuş köklərin üzərinə 3 ədəd yumurta sarısı, 1 dəstə xırda doğranmış şüyüd əlavə edib qarışdırırıq. Kənarda 3 ədəd yumurta ağına 1 çimdik duz əlavə edib mikserlə tam ağaranacan çalmışıq. Yumurta ağında kütləyə əlavə edib qaşıqla qarışdırırıq. Kənarda soba listinə pişirmə kağızı sərmişik. Hazırladığımız kütləni soba listinə yayıb 180 dərəcədə 10-15 dəqiqəyə pişiririk. Kök pişdikdən sonra bu qayda ilə pişirmə kağızından ayırırıq. Ehtiyatla streç filmin üzərinə əlavə edirik pişmiş kütləni. Xörək qaşığı mayonezə, 100 qram Holland peynirin tiyorkadan keçirtmişik. İki-üç yarpaq göy soğan, 2-3 yarpaq şüyüdü də kütlənin üzərinə əlavə edib qarışdırırıq. Hazırladığımız kütləni pişirdiyimiz ruletin üzərinə yaydıqdan sonra bu qayda ilə pükürük. Artıq görürsünüz, rulet hazır oldu, çox dadlı, gözəl rulet alındı. Hazırlayacaq olanlara nuş olsun.